Sual maraqlıdır. Avropa İttifaqı zaten 3 Cənub Qafqaz Respublikasını, Azərbaycan, Gürcüstan ve Ermənistan'ı her üçünü özünün siyasi coğrafyasına daxil edib ve bu istiqamette de müəyyən işler aparılır. Qonşuluq, Avropa Şərq Tərəfdaşlıq Proqramı, qonşuluq siyasəti vs. bunlar hamısı eyni zamanda onlar qədər bizim üçün də keçərlidir. Burada Avropa İttifaqının fəaliyyətində sanki bir çox qütbülük var. Məsələn, biz bir tərəfdən də ki, Avropa Şurası Prezidentinin moderatorluğu ilə bir barış səyini görürük. Digər tərəfdən Avropa Komissiyasının sədri Von der Leyen'in bir Azərbaycanla əməkdaşlığına, xüsusilə neft-qaz sahəsində, yəni karbohidrogen məsələləri ilə bağlı məsələdə bir dost yanaşmasını görürük. Eyni zamanda xarici siyasət məsələləri üzrə bu deməli komissarın, yəni bu ali nümayəndənin Borrell'in də yanaşmasında biraz təhdidlər görürük. Yəni iş baxışda doğrudan da insan üçün, ümumiyyətlə Azərbaycan cəmiyyəti üçün anlaşılan deyil. Yəni bir tərəfdən biz sanki bir barışa çağıran bir təşkilatın, digər tərəfdən bizimlə əməkdaşlıq edən bir təşkilatın və üçüncü tərəfdən təhdid edən bir təşkilatın üç fərqli rəsmlərinin açıqlamaları ilə üzrəyə əlbəttə iş baxışda müəyyən ziddiyyət var. Bu belə görünür. Ancaq məncə burada məsələlər biraz fərqlidir. Fərqli nədən ibarətdir? Əvvəl Avropa İttifaqı burada daha çox Güney Qafqazda Rusiya ilə bir rəqabət içindədir, belə deyək. Bunlar Güney Qafqaza ya Azərbaycan, ya Gürcüstan, ya Ermənistan üzərindən girməyə çalışırlar. İndi zəifbənd Ermənistandır. Ona görə də bunlar bir növ sanki Ermənistana aşırı bir diqqət qayğı göstərirlər. Digər tərəfdən Ermənistan rəhbərliyi biz son illər, son vaxtlar xüsusilə Paşinyanın açıqlamaları bu Qarabağ münaqişəsi ilə bağlı, bu məğlubiyyətlə bağlı çox açıq bir açıq mövqeyi var ki, o deyir ki, biz öz təhlükəsizlik çətirimizdən məhrum olmuşuq. Söhbət əslində Rusiyanı qınamaqdan gedir. Rusiyanın Azərbaycanla Ermənistan münaqişəsində Ermənistanın dəstəkləməməsindən gedir. Yəni əslində bizim üçün də müəyyən qədər sirlər açılır. Deməli bir kollektiv qərbin bir anlaşması olub. Bir formada Ermənistanı himayə etməklə bağlı və bu işdə Rusiya tapşırılıb. İndi Rusiya bu işi yaratmır. Yəni bunların təbirincə desək, amma əslində məsələ bir qədər başqa cürədir. Rusiya zaten bacardığı hər bir şey edir, amma bunları elə edir ki, Azərbaycanı itirməsin. Yəni biz 44 günlük müharibə dönəmində də yəni fərqində idi ki, Rusiyadan Ermənistana hər cür dəstək var idi. Amma sadəcə olaraq burada qüvvələr nisbəti eyni deyildi. Azərbaycanın hazırlığı, yanaşması tamam fərqli idi. Bu baxımdan yəni Rusiya indi daha çox ona görə qınanır ki, bu Ermənistanı geri açıq müdafiə edədi. Hətta Ermənistanın əvəzindən gələn ruslar burada vuruşaydılar Azərbaycanı. Bu məsələ həm 44 günlük savaşa aiddir, həm Qarabağdakı son hadisələrlə bağlıdır. Ona görə də bir növ Avropa İttifaqı sanki bir mənəvi məsuliyyət hiss edir. İndi bu təəssüf ki, bu belədir. Həm də biz Avropa İttifaqının bir xristiyan klubu olduğunu da bilirik. Hə, bu klub indi bu Paşinyan hökumətini, Ermənistanı himayə etməyi sanki özünün artıq vəzifəsi hesab edir.